Salam, kimya biologiya müəllimi Şirin Məmmədova. Əvvəlki dərsimizdə biz oksidlərlə ümumi tanış olmuşduq. Bugünkü dərsimizdə isə biz oksidlərin alınma üsullarını və mühüm kimyəvi xassələrini öyrənəcəyik. Oksidlərin alınma üsulları. Oksidlər bəsit və mürəkkəb maddələrin bilavasitə oksigenlə reaksiyasından alınır. Bu, oksidləşmə və yanma reaksiyalarıdır. Metalların oksigenlə reaksiyasından oksidlər alınır. Məsələn, maqneziumun yanması nəticəsində maqnezium oksid alınır. Gümüş, qızıl, platindən başqa digər metallar oksigenlə bilavasitə reaksiya daxil olur. Natrium və kalium oksigenlə birləşəndə oksid yox, peroksid və superoksid əmələ gəlir. Qeyri-metalların oksigenlə reaksiyasından da oksidlər alınır. Məsələn, karbonun yanmasından karbon dioksid, yəni karbon qazı alınır. Mürəkkəb maddələrin oksigenlə reaksiyasından da oksidlər alınır. Məsələn, metan qazının yanması nəticəsində karbon qazı və su alınır. Həll olmayan əsasların qızdırıldıqda parçalanmasından oksidlər almaq olar. Məsələn, mis 2 hidroksidin parçalanmasından mis 2 oksid və su almaq olar. Zəif turşuların parçalanmasından verilən reaksiyada zəif karbonat turşusu parçalanaraq karbon dioksid və su əmələ gətirir. Bəzi duzların qızdırıldıqda parçalanmasından, mis 2 nitratın parçalanmasından mis 2 oksid, azot dioksid və oksigen alınır. Aşağı valentli oksidlər oksidləşərək yüksək valentli oksidlər əmələ gətirir. Məsələn, kükürt dioksid oksigenlə reaksiyaya daxil olur və kükürt trioksid əmələ gətirir. Əksinə, yüksək valentli oksidlər reduksiya olunaraq aşağı valentli oksidlər əmələ gətirə bilər. Bu halda karbon dioksid karbonla reaksiyaya daxil olaraq karbon monoksid əmələ gətirir. Uçucu olmayan oksidlər duzlardan uçucu olan oksidi sıxışdırıb çıxarır. Gördüyümüz reaksiya tənliyində silisium dioksid uçucu olmayan oksiddir. O, duzla reaksiyaya daxil olaraq duzun tərkibindən karbon dioksidi sıxışdırıb çıxarır. Qeyd edək ki, müxtəlif qrup oksidlərin kimyəvi xassələri bir-birindən fərqlənir. Odur ki, gəlin biz də oksidlərin kimyəvi xassələrini ayrı-ayrılıqda öyrənək. Əsası oksidlərin kimyəvi xassələri. Qələvi və qələvi torpaq metallardan yaranmış əsası oksidlər su ilə birləşərək əsaslar, qələvilər əmələ gətirir. Məsələn, natrium oksid su ilə birləşərək natrium hidroksid, barium oksid su ilə birləşərək barium hidroksid əmələ gətirir. Bu qayda aşağıdakı metallara aiddir. Əsası oksidlər turşularla reaksiyaya daxil olub duz və su əmələ gətirir. Məsələn, maqnezium oksid xlorid turşusu ilə reaksiyaya daxil olaraq maqnezium xlorid duzu və su əmələ gətirir. Əsası oksidlər turşu oksidləri ilə reaksiyaya daxil olub duz əmələ gətirir. Gördüyümüz misalda kalsium oksid silisium dioksid ilə reaksiyaya daxil olub kalsium silikat duzunu əmələ gətirir. Az aktiv metalların əsası oksidləri hidrogen, karbon, karbon monoksid kimi reduksiya edicilər vasitəsilə sərbəst metala dək reduksiya olunur. Bu reaksiyalardan metal alınması üçün istifadə olunur. Bəzi əsası oksidlər qızdırıldıqda parçalanır. Turşu oksidlərinin kimyəvi xassələri.
Turşu oksidi yalnız silikat turşusuna ait değil. Çünkü silisyum dioksid su ile reaksiyaya daxil olur. Turşu oksidleri esaslarla reaksiyaya daxil olur. Götürülmüş maddelerin miqdarından asılı olarak duz ve su veya yalnız turş duz alınabilir. Turşu oksidleri qeyd etdiyimiz kimi əsasi oksidlerle reaksiyaya daxil olub duz əmələ gətirir. Göründüyü kimi difosfor pentaoksid kalsiyum oksidlə birləşərək kalsiyum ortofosfat duzunu əmələ gətirir. Bəzi turşu oksidleri magnezium vasitəsilə qeyri-metala dək reduksiya olunur. Amfoter və qarışıq oksidlərin kimyəvi xassələri. Yadımıza salaq ki, amfoter oksidlər həm turşularla, həm qələvlərlə reaksiyaya daxil olub, duz və su əmələ gətirir. Amfoter oksidin turşu ilə reaksiyası. Amfoter oksidin də turşu ilə reaksiyasından duz və su alınır. Amfoter oksidi əsasla da reaksiyaya daxil olur, lakin bu reaksiyalarda o özünü turşu oksidləri kimi aparır. Amfoter və qarışıq oksidlərini də zəif metalların əsasi oksidləri kimi sərbəst metala dək reduksiya etmək olar. Bu məqsədlə hidrogen, karbon və dəm qazı ilə yanaşı alüminiumdan da istifadə edilir. Alüminium vasitəsilə metalların reduksiyasına aluminotermiya deyilir. İndi isə gəlin baxaq ki, oksidlər insan həyatında necə tətbiq olunur. Dərs boyu biz gördük ki, oksidlərdən turşular, əsaslar, duzlar, digər oksidlər, metallar və qeyri-metallar alınır. Ayrı-ayrı oksidlərin tətbiqinə gəldikdə isə, məsələn, sink oksid istehsalatda ağ boya almaq üçün, kosmetologiya və əczaçılıqda isə dərman preparatlarının hazırlanmasında istifadə olunur. Titan 4 oksid ağ boya istehsalı, mətbəx qablarının üst örtüyünün hazırlanmasında istifadə olunur. Xrom 3 oksidi şüşə və çini istehsalında, kağız pul vahidləri hazırlanmasında, davamlı tünd yaşıl boya kimi, zərgərlikdə ondan alınan pastadan metal sətini cilalamaq və parıldatmaq məqsədi ilə istifadə edirlər. Quru buz, bərk karbon qazı, qida maddələrinin saxlanması üçün tətbiq olunur. Dəm qazı istehsalatda çox tətbiq edilən reduksiya edicidir. Metalların alınmasında geniş istifadəsi var. Kalsiyum oksidi, sönməmiş əhəng, tikintidə, kənd təsərrüfatında, şəkər istehsalında geniş tətbiq olunur. Silisium dioksid şüşə sənayesində, tikintidə, bir çox məmulatların istehsalında və onun təbii birləşmələri zərgərlikdə istifadə olunur. Quruluşun 2 oksidi billur şüşə istehsalında istifadə edirlər. Kükürt qazı, kükürt dioksid mikroorqanizmlərə və kif köbələklərinə öldürücü təsir göstərdiyinə görə, o quru meyvələrin xarab olmaması üçün, dezinfeksiya məqsədləri üçün istifadə edilir.